İnklüziv təhsilin tətbiqi tarixi, maarifləndirmə, təhsil müayinələri və dövlət siyasəti. Sizi salamlayırıq. Bu sessiyada Gürcüstanda inklüziv təhsilin tətbiqi tarixindən danışacağıq. Xüsusilə onun tətbiqi üçün nə vaxt təməl qoyuldu və xüsusi təhsil ehtiyacları olan şagirdin inkişafında əhəmiyyəti nə idi? Şagirdin inkişafına mane olan təhsil maneələrindən də danışacağıq. İnklüziv təhsil bütün maraqları və imkanları olan insanlar üçün təhsil xidmətlərinə az-çox bərabər şəkildə çıxış imkanı verən və onları müstəqil həyata hazırlayan bir təhsil sistemidir. Bu o deməkdir ki, nəinki məhdud imkanlı bir şəxs, həm də əvvəlki biliyi və maraqları standart tələblərə cavab verməyən hər kəsin bu sistemdə öyrənmək və həyat təcrübəsi qazanmaq şansı daha yüksəkdir. Bu məntiqlə inklüziv təhsil müxtəlif tədris strategiyalarını əhatə edir. Müəllim multimodal mənbələrdən istifadə edir. Multimodal mənbələrin istifadəsi müəllimin şagirdlərin maraq və bacarıqlarının ilkin qiymətləndirilməsi əsasında məlumatları şagirdlərə çatdırmaq üçün paralel olaraq yəni səs və kinestetik vasitələrdən istifadə etməsi və şagirdlərə fərdi tərəqqilərə görə qiymətləndirməsi deməkdir. Dünyadakı inkişaf etmiş ölkələrin məktəblərində inklüziv təhsilin tətbiqinin ilk dəfə 1989-cu il Uşaq Hüquqları Konvensiyası ilə təməli qoyuldu. Buna əsasən, hər bir uşağın təhsil almaq hüququ var və daha dəqiq, 1994-cü ildə Salamanka bəyannaməsinin qəbulu ilə bəyannamə 92 ölkə və 25 beynəlxalq təşkilatın iştirakı ilə hazırlandı və ona görə bütün uşaqlar əvvəllər qəbul edildiyi kimi ixtisaslaşmış bir müəssisədə deyil. Həm yaşıdları ilə birlikdə dövlət məktəbində təhsil almaq hüququna malikdirlər. Bəyannamənin məqsədi getdikcə daha çox şagird üçün ictimai qəbul və təhsil sisteminin effektivliyini artırmaqdır. Gürcüstan bəyannaməni 2013-cü ildə imzaladı. Bundan əvvəl 2006-cı ildə, 1994-cü ildə imzalanmış Uşaq Hüquqları Konvensiyasının əsasında inklüziv təhsilə dair ilk qeyd yazı ümumi təhsil qanununda ortaya çıxdı, hansı ki, xüsusi təhsil ehtiyacı olan şəxslərin dövlət məktəblərinə inteqrasiyasına və daxil edilməsinə üstünlük verirdi. Norveç Krallığının dəstəyi ilə Gürcüstan dövlət qurumları xüsusi təhsil ehtiyacları olan şəxsləri müəyyənləşdirməyə, axtarmağa və təşviq etməyə başladılar. Məktəb rəhbərliyində yeni bir heyət meydana gəldi. Xüsusi müəllim, inklüziv təhsil koordinatoru. Götürülmüş muzlu işçilərə, güclü treninglərin, məşqlərin fonunda məktəbə yazılan xüsusi təhsilə ehtiyacı olan şagirdlərə tədris mühitində iştirak etmək üçün kömək etmək öhdəliyi qoyuldu. Dövlət məktəblərində xüsusi təhsil gücləndirilməyə başladı. O dövrün xüsusi məktəblərindən elə imkanlara sahib olan şagirdlər keçməyə və çıxmağa başladılar. Hansıların ki, valideynləri hesab edirdilər ki, əgər ətraf mühit ona uyğun gəlsə, övladları qeyri-ixtisaslaşdırılmış bir dövlət məktəbinə gedə bilər. İki 2008-ci ildə BMT-nin fiziki məhdudiyyətli şəxslərin hüquqları konvensiyası qüvvəyə mindi. Konvensiyanı imzalayaraq Gürcüstan yalnız fiziki məhdudiyyəti olan şəxslərin təhsil sisteminə daxil edilməsini deyil, həm də onların sosial daxili olmasını və ayrı seçkiliyə qarşı mübarizəni öz üzərinə götürdü. Bir insanın müstəqil yaşamaq, əsas ehtiyaclarını təmin etmək və maddi maliyyə təminat bacarığına sahib olmadığı təqdirdə sosial daxil olma mümkün deyil. Müvafiq olaraq yeni öhdəliklər Gürcüstan hökuməti 2013-cü ildə peşə təhsili səviyyəsində inklüziv təhsil tətbiq etməyə başladı. 2018-ci ildə ümumi təhsil haqqında qanuna bir dəyişiklik edildi. Ona əsasən inklüziv təhsilin ilkin tərəfi, xüsusi təhsil ehtiyacları olan şagirdlərin ümumi, əsas axın təhsilə cəlb olunması yeni bir təriflə əvəz edildi. İnklüziv təhsil hər kəs üçün təhsildir. Bundan əlavə idarə etmə üzvləri kimi işə götürülmüş xüsusi müəllimlərin inklüziv təhsil koordinatorlarına müəllim statusu verildi və xüsusi müəllim oldular. Bu iki dəyişiklik iki fikrə sökənirdi. Bir tərəfdən fən müəllimləri hər hansı bir statusu olub olmamasından, tapşırıqları yerinə yetirə biləcəyindən və ya şərtlərdən hansısa birinin ona mane olub olmamasından asılı olmayaraq, hər hansı bir şagirdin iştirakını təmin edən bir dərs keçməli idi. Digər tərəfdən xüsusi müəllimlər yalnız öhdəlik xüsusi təhsil ehtiyacları
ehtiyacı olan qeyri-standart şagirdi standart dərsdən çıxarmaq olan müəllimlərin köməkçisi kimi qəbul edilməli idilər. Xüsusi müəllimin xüsusi təhsil ehtiyacı olan şagirdləri ilə öz işləmə cədvəli olmalı idi. Hansı ki, bu statusa malik olan şagirdin sinif yoldaşlarına daxil olmasına, qatılmasına, qoşulmasına mane olmayacaqdı. Mümkün olduğu qədər onu adi dərs mühitindən uzaqlaşdırmayacaqdı və eyni zamanda əvvəlcədən müəyyən edilmiş ehtiyacları azaltmaq və ya aradan qaldırmaq üçün işləyəcəkdi. Qısaca desək, məktəbə yazılı olduğuna baxmayaraq tədris prosesindən qovulmasının səbəbi şagirdin statusu olmamalısıydı. Bütün şagirdlərin ehtiyaclarını təmin etmək üçün məktəb inklüziv əhatəli olmağa çalışmalıdır. İnklüziv təhsildən əvvəl təhsil sistemi müəyyən mərhələlərdən keçib. Təqdim olunan modellərə görə, istisna modelində verilən modellərdə ən aşağı səviyyədir. Fiziki metodiyyəti olan şagirdlər məktəblərdə təhsil almırlar, onlar evdə cəmiyyətdən təcrid olunur və təhsil sisteminden kənarda qalırlar. Ayrılma, segregasiya modelində fiziki metodiyyəti olan şagirdlər yalnız ayrı, xüsusi məktəblərdə təhsil alırlar. İnteqrasiya olunmuş modeldə fiziki metodiyyətli şagirdlər ümumi məktəbə gedir, lakin ayrı bir sinifdə oturur və yaşıdları ilə birlikdə yalnız bəzi fəaliyyətlərə qoşulurlar. İnklüziv modeldə bütün tədris proqramı, tədris üsulları, yanaşmaları, kuruluşu və strategiyası bütün şagirdlərə ədalətli və iştirakçı bir öyrənmə təcrübəsi və mühiti təklif etmək üçün hazırlanıb. Məktəb üçün inklüziv, əhatəli bir modelin olması nə deməkdir? Gəlin, ilk növbədə bunun nə demək olmadığına baxaq. Hər bir uşaq coğrafi baxımdan yaxın bir məktəbdə oxumaq hüququna malikdir. Məktəb inklüziv olmadıqda, xüsusi təhsil ehtiyacları olan şagird, evindən uzaqda ixtisaslaşdırılmış və onun qabiliyyətinə uyğun bir məktəbdə təhsil almaq məcburiyyətində qalır. Ümumi sinifdə yalnız yüngül pozğunluqları, xəstəlikləri olan şagirdlər oturur və daha çox köməyə ehtiyacı olanlar ayrı bir sinif ayrılır. Ümumi siniflərdən ayrılırlar və xüsusi bir proqramla tədris olunurlar. Xüsusi təhsil ehtiyacı olan şagirdlər müəllimin də xüsusi hazırlığı olmadığı ümumi siniflərdə otursalar, o zaman tədris digər şagirdlər üçün əlverişsiz dərəcədə asanlaşa bilər. Xüsusi təhsil ehtiyacları olan şagirdlər aşağı səviyyədə təhsilə qoyulur. Məsələn, 12 yaşlı bir şagirdə birinci sinif şagirdləri ilə birlikdə oxumaq öyrədilə bilər. Xüsusi təhsil ehtiyacları olan şagirdlər ümumi bir sinif otağında oturduqda, xüsusi təhsil müəllimini bir mütəxəssisdən daha çox köməkçi kimi sayırlar. Xüsusi təhsil ehtiyacları olan şagird həmişə sinifdəki digər şagirdlərdən ayrılır. İndi bizim üçün arzu olunmayan və inklüziv prinsiplərə əsaslanmayan bir vəziyyəti təsvir etdik. Bunun əvəzində inklüziv təhsil, fiziki məhdudiyyəti olan şagirdlərin tipik inkişafda olan uşaqlar ilə eyni məktəbdə oxuyacaqları bir mühiti nəzərdə tutur. Fiziki məhdudiyyətindən asılı olmayaraq bütün şagirdlər yaşlarına uyğun sinifin bir hissəsidir. Bütün şagirdlər öz ehtiyaclarına uyğun, onlar üçün əl çatan bir formada təhsil alırlar. Məktəb icması bütün şagirdlər üçün əməkdaşlıqla öyrənməyi asanlaşdırır. Məktəbin və ya məktəb sisteminin inklüziv modelə keçməsi zaman ala bilər. Müvəffəqiyyətli bir inklüziv model tətbiq etmək üçün inklüziv bir modelin tətbiqinə mane olan maneələri aradan qaldırmaq lazımdır. Müxtəlif ehtiyaclar olan şagirdlər üçün təhsil maneələri fərqlidir. Təhsil maneələri bir neçə qrupa bölünür. Fiziki maneələr. Fərqli ehtiyacları olan insanların bir yerdən başqa yerə sərbəst hərəkət etməsində mane olan manələrdir. Bu, evdə məktəbə gedən və hərəkət etmək məhdudiyyəti olan bir şəxsin dırmaşmaması çətinliyi olan uyğunlaşdırılmamış bir nəqliyyat ola bilər. Əlil arabasına qalxmaq və ya məktəbin özünü təşkil etmək mümkün olmur. Pandusların yerinə pilləkənlər, hər gün qalxması düşməsi çətin olan lift çatışmazlığı, binanın rəngləri, hansında ki, ətraf mühitin qavranılması, gözdən fiziki məhdudiyyəti olan şəxslər üçün xüsusilə çətin ola bilər və s. Yeni fərman, qərara əsasən, inşaatçıya uyğun olmayan bir bina tikməyi qadağan edir. Lakin uyğunlaşdırılmamış binalarda standartlara nə dərəcədə riayət edilməsi ayrıca bir tədqiqat, araşdırma mövzusudur. Küçələrdə və köhnə binalarda eyni problemlə qarşılaşırıq. Sosial maneələr.
Xüsusi təhsil ehtiyacı olan şagirdləri ətrafındakı insanların qəbul etməsi, onların cəmiyyətə tam inteqrasiyasına mane olan stereotiplər və miflər, münasibət qaydaları hansıları ki, bilməmək, cahilliyyət, bir tərəfdən xüsusi təhsilə ehtiyacı olan şagirdlərə layiqət yanaşmağa, digər tərəfdən həddindən artıq diqqətlə onları narahat etməyə səbəb olur. Hüquqi, qanuni maneələr. Burada iki növ problem mövcuddur. Bir tərəfdən qanun bütün səviyyələrdə fiziki məhdudiyyətli şəxslər və xüsusi təhsil ehtiyacı olan şəxslər üçün uyğunlaşdırılmış bir mühitə ehtiyac tanımır. Məsələn, Brail əlifbası ilə yazılmış bir sənəd görmə məhdudiyyətli şəxslər üçün rəsmi ofislərdə imza atması üçün çox vaxt mövcud deyil. Bəzən təhsil hüququ pozulur. Dövlət məktəbləri onlara təhsil almaq imkanı vermir və nəticədə görmə məhdudiyyətli şəxslər çox vaxt Brail əlifbasını oxumağı bilmirlər. Digər tərəfdən problem artıq onsuz da mövcud olan qanunun icra, tətbiq edilməsidir. Məsələn, yeni binalar universal dizayn prinsiplərinə cavab verməlidir, lakin çox vaxt bunun icrası yalnız xarici pandus ilə məhdudlaşır. Binanın daxilində isə əl çatmaz bir vəziyyətlə qarşılaşırıq. Beləliklə, hər hansı bir insanın konstitusiya ilə verilmiş hərəkət etmək, təhsil almaq, müstəqil yaşamaq, müstəqil qərar qəbul etmək, ictimai həyatda iştirak etmək və s. kimi hüquqları pozulur. Maliyyə maneələri. Fiziki məhdudiyyətli şəxslər və xüsusi təhsil ehtiyacı olan şəxslər keyfiyyətli təhsil almaq və cəmiyyətə qoşulmaq üçün daha çox maliyyə mənbəyinə ehtiyac duyurlar. Uyğunlaşdırılmış avtobuslar olmadığından və ya avtobus dayanacağından gediləcək mənzilə çatmaq çətin olduğu üçün həmişə bir taksidən istifadə etmək məcburiyyətindədirlər. Görmə məhdudiyyətli insanlar şəxsi köməkçiyə və ya bir yoldaşa ehtiyac duyurlar. Eşitmə məhdudiyyətli şəxslər isə işarə dili, tərcüməsinə və s. Dövlət səviyyəsində təhsil maneələrini aradan qaldırmaq üçün aşağıdakı qurumlar çalışır. İnklüziv təhsil şöbəsi, İnklüziv təhsil multi-intizam komandası, Müəllimlərin Peşəkar İnkişafı Milli Mərkəzinin İnklüziv Təhsil Təşviqi Proqramı və Təhsil və Elmi İnfrastruktur İnkişaf Agentliyi. İnklüziv təhsil şöbəsi inklüziv təhsil siyasəti yaratmaq üçün işləyir. Cari proseslərə nəzarət edir, müvafiq sahə üzrə tədqiqatlar sifariş edir, qanunvericilik maneələri üzərində işləyir. Təhsil fəaliyyətləri ilə xüsusi təhsil ehtiyacı olan şəxslər haqqında ictimaiyyətin məlumatlılığını artırmağa çalışır. Maliyyə mənbələri axtaracaq və inklüziv təhsilin icra səviyyəsində həyata keçirilmə mexanizmlərini dəqiqləşdiriləcək. Şöbənin apardığı siyasətə digər üç qurumda davam edən praktik fəaliyyətlər tabidir. İnklüziv təhsilin multi-intizam komandası müxtəlif ixtisas nümayəndələrindən ibarətdir. Psixoloq, peşə terapevti, xüsusi təhsil müəllimi, ümumi təhsil müəllimi. Komandanın tərkibi ehtiyaca görə dəyişir və psixiatr, nevroloq və digər lazım mütəxəssislərdən ibarət ola bilər. Komandanın əsas fəaliyyəti istiqamətləndirilmiş şagirdlərin xüsusi ehtiyaclarını qiymətləndirmək, onlara status vermək və lazım gələrsə məktəbdə inklüziv təhsilin qarşısındakı maneələri araşdırmaq və müvafiq quruma göstərməkdir. Hər bir bölgənin özünün Gürcüstanın hər yerindən nazirliyinə məlumat verən multi-intizam çox sahəli bir komandası mövcuddur. Bugün şagirdlər üçün ciddi bir maneəyə inklüziv təhsili həyata keçirərkən müəllimlər, xüsusi təhsil müəllimləri, rəhbərlik və köməkçi mütəxəssislər üçün lazımlı məlumatların olmamasıdır. Bəlkə ehtiyac duyulan qaynaqları xüsusi bir ehtiyaca uyğun olaraq necə istifadə edəcəklərini, şagirdin davranışlarını necə idarə edəcəklərini və s. kimi şeyləri bilmirlər. Beləliklə, müəllimlərin Peşəkar İnkişafı Milli Mərkəzinin İnklüziv Təhsilin Təşviqi Proqramının əsas fəaliyyəti məktəblərdə insan resursunun peşəkar gücləndirilməsidir. Treninqlər və digər praktik fəaliyyətlər vasitəsilə xüsusi təhsilin əsas prinsiplərinin tədrisidir. Təhsil və Elmi İnfrastruktur İnkişaf Agentliyi məktəblərdəki fiziki maneələri aradan qaldırılmasını təmin edəcək. Fiziki maneələr bütün şagirdlər üçün universal dizayn prinsiplərini nəzərə almaq məqsədi daşıyır. Məsələn, hərəkəti asanlaşdırmaq üçün panduslar, liflər və s. lazımdır. Görmə məhdudiyyətli şəxslərin, şagirdlərin hərəkəti üçün əlavə bir maneə, əngəl, toxunma yollarının, cığırlarının olmamasıdır. Təəssüf ki, xüsusi təhsil ehtiyacları və fiziki məhdudiyyətli şəxs olan insanların daxil olmasına mane olanlar burada bitmir. Onların haqqında damğalayıcı, ləkələyici stereotip anlayışlar yalnız məktəbdə deyil, onun xaricində də mane olur.